İnsan öldüğünden tahminen 30 dakika sonra bedende refleks diye bir şey kalmadı. Boşalan əzəllər səbəbindən ağız və göz qapaqları açıq qalır. Bağırsaqlar və sidik yolu tamamilə boşalıb genişləndiyi üçün sidik yaxıntısı meydana gəlir. Ölümün reallaşmasından 24 saat sonra bədən çürüməyə başlayır. Tənəffüsün dayanması bakteriyalar üçün işarə olur və onlar işə başlayırlar. İlk çürüyən orqanlar göz, beyin, mədə və bağırsaqlar olur. Cəsəd kökdürsə daha tez, duzlu suda boğulan insan isə daha geç çürüyür. Ən geç çürüyən qisimlər isə ürək, sidik kisəsi və böyrəklər olur. İlk çürüyən orqanlardan mədə və bağırsaqlarda bakteriyalar sıxlıq təşkil etdiyi üçün sürətli şəkildə qaz ortaya çıxmağa başlayır. Bu qaz qarın bölgəsinin şişməsinə səbəb olur. Bədəndə yığılan sulfit səbəbindən dərinin üst qatında yanıq kimi su yığılmağa başlayır və nəticədə dərinin rəngi qaralır. Gündən günə şişən qarın bölgəsinin partlaması nəticəsində sinə çökür. Bu hadisə hətta məzardan kənarda duyula biləcək qədər səsli ola bilir. Ortalama 4 il sonra insan tamamilə sümük halına çevrilir. Gözəlliyin, zənginliyin, qürurun, malın, mülkün, vəzifən hardadır? Yer üzündə özündən razı şəkildə gəzən, kiçik dağları mən yarattım egosuna sahib olan, kiçik beyni ilə insanları alçaltmağa çalışan, həyatı, status və dünyada qazanacağı müvəqqəti uğurlardan ibarət zənn edən təkəbbür sahiblərindən hər birinin sonu budur. Pulun satın aldığı insanların sonu budur. Vəzifəyə gəlmək üçün şəxsiyyətini satan, ətrafını əzən, insanlara zülm edərək bir şey əldə etməyə çalışanların sonu budur. Həyatını gözəlləşməyə, bəzənməyə həsr edən, dərisi qurumasın deyə hər gün diqqətlə kremlənib yumşaldılan bədənin sonu budur. Həyatını fitness salonlarında, ayna qarşısında əzələlərinə baxaraq keçirən, tək hədəfi bədən böyüdüb, bununla sosial şəbəkələrdə fotoşəkil paylaşmaq olan kəslərin də sonu budur. Çalışın, müvəffəqiyyət qazanasız, insanlığa fayda verəsiz. Amma həyatı gözünüzdə böyütməyəsiz. Çünki əlimizdə etdiyimiz xeyir işlərdən və əməllərimizdən başqa heç bir şey qalmayacaq.